Almanyalı futbol ulduzu Mesut Özil Bakıya gələcək. Sabiq oyunçu Qarabağ klubunun qonağı olacaq. Bu barədə Ağdamlıların rəsmi sosial media hesablarında məlumat paylaşılıb. Bildirilir ki, Özil oktyabrın 11-i saat 16:30-da Azərsun Arenada əvvəlcə komandanın açıq məşqini izləyəcək. Daha sonra o gənc futbolçularla əyləncəli oyunlara qatılacaq. Qeyd edək ki, ötən il karyerasını sonlandıran Mesut Özil müxtəlif vaxtlarda Almanyanın Schalke və Werder, İspanyanın Real Madrid, İngiltərənin Arsenal, habelə Türkiyənin Fenerbahçe və Başakşehir komandalarında çıxış edib. Ümumilikdə 605 maça qatılan yarım müdafiəçi 98 qolun müəllifi olub. Klub səviyyəsində bir çox mükafatlar qazanan Mesut, Almanya millisi ilə 2014-cü ildə Braziliyada keçirilən mundialda qalib gəlib.